Verən yoxdur bizə ki, yəni ölüm olsa heç kim boynuna çəkmir ki, bu ölümdən kim günahkardır. Necə də evlərin vəziyyəti? Evlərimiz çox qəzalı vəziyyətdədir. İndi gedib çəkiliş edə bilərsiniz, siz görə də bilərsiniz. Evlər uçur. Əməl bu gecə mən uşağımı götürüb küçəyə qaçdım. Kuxuna belədi, cır, interesini bir səs çıxartdı. Gördüm ki, ev başladı aralanmağa. Uşağı götürdüm küçəyə qalxdım. Neçə ilə də yaşayırsınız? İndi 2003-cü ildən orada yaşayıram. Bəs əvvəl elə problemlər yox, 2010-cu ildən başlayıb sürüşmə. 2010-cu ildən başlamağına baxmayaraq, dəfələrlə Nazirlər Kabineti, icra başçısı İlqar müəllimin o yalandan vədlər verdi, axıb çıxartdılar, yeri dəyişdilər. Yalandan yeri dəyişdilər, yer dəyişmədi. Bizə heç kim heç nə eləmir. Heç kim heç nə eləmir. Evlərinizin sənədi var mı? Var, hamımızın sənədi var. Hamının sənədi var. İstəyir qubçası olan, istəyir bu dövləti torpağı satan sərəncamdan. Sabah durub mənə elə avtomatik tökülüşürlər ki, heç nə tikmə, ha, bura sürüşmə zonasıdır. Amma gərginən ki, sürüşüb təpəmizə uçur. Heç kim heç nə eləmir. Heç kim heç nə eləmir. Çox bərbad vəziyyətdir. Fövqəladan rəyi var mı? Var, fövqəladan rəyi də var ki, bu evdə yaşamaq olmaz. Təhlükəlidir, vətəndaşın qazı işığı kəsilsə, küçəyə çıxarılsın. Amma gəl kompensasiya verən yoxdur. Ki, biz yaxşı çıxaqın, hara çıxaq? Deyir ki, öz vəsaiti ilə çıx. Vəsaitimizlə hara çıxaq? Öz vəsaitimizlə hara çıxaq? Özümüzün imkanımız var, dövlət iş verib mənə. Bakalım, burada hangi görüntü də veribdir, bax? Məcudova var, Məcudova Səriyyə Tahir qəsə. Yəni, çəkə bilərsiniz, bax, bunu veribdir ki, olacaq. Təxminən neçə ailə bu problemlə əziyyət çəkir? 40 ailə. Yazdıdır, qəzalı yazıbdır. Mənim evim bir əsrdən yuxarıdır. Mən yaşadığım ev, Böyük Vətən müharibəsində həlak olmuş iki qəhrəmanın evidir. Bir əsrdən yuxarı müddəti var, müddəti bitmiş evdir. Ev başımıza uçulur, bizim evimin yuxarısında evlər tikilib təzə məhəllələr. Onların suyu bizim evin altından gəlir gedir. Ev bütün çöküb. Yaşaya bilmir orada, ev içərdən başımıza uçur. Köhnə evdir, qədim evdir. Mən xahiş edirəm, bizə işimizə baxsınlar. Məmurlar özləri, vətəndaşları dövlətə qarşı, prezidentə qarşı qaldırırlar. Faktiski baba polislər. Biz prezidentin yanında, amma bunlar imkan vermirlər. Biz sözümüzü işıqlandırıb, sənə prezidentə demək istəyirik ki, bizim evlərimiz dağılır. Körpələrimiz gün sabah qalacaq daşın altında. Baxmırlar, bax, bunlar şərait yaratmırlar ki, biz sənə prezidentə səsimizi qaldıraq. Belə ki, olur. Sənə prezidentə xahiş edirik, zığa diqqət göstərsin. Zığa diqqət göstərsin, sənə prezident. Polislər sizə nə mane çəkdirərdir? Polislər deyir ki, olmaz çəkiliş aparmaq. Biz nə danışırıq? Biz burada istifa demirik. Biz deyirik ki, bizə köməklik göstərsin. Söz oturur, villan elə bilir, onu rahat edir. Yox, bizim ev uçur. Biz başqa şey demirik. Cənab prezidentimizdən xahiş edirik. Köməklik göstərirsin. Ənirik. Bu qədər cəmaata vəsait alır, Allah canı sağ etsin, bizə də ayırsın da, biz uçuruq, altında qalmışıq. Bu gecə mən uşağımı əv yalı küçüyə qaçmışım. Nə qədər televiziyada çəkəndən sonra sizə maraqlanan oldu mu? Olmadı, qardaş, heç kim gəlmir, maraqlanma. Allah aşır, gəlin, gələ çəkin, görəsiniz, orada insan yaşayır. Biz dedimiz, narazı dönüb, biz dedimiz, axıya ayırır, şamaxıya ayırır, Allah canı sağ etsin. Sadəcə, biz dedimizə çatdırmırlar ki, zıx cəmaata ölümlə üzrədir. Biz başqa şey demirik. İcra başçısı nə deyir? İcra başçısı deyir ki, dəyişildi boş-boş. Deyir ki, köməliyi olmadı. Kesti İlqar getdi, təzə gələn də bilmir. Biz prezidentimizdən nə istəyirik? Siz qəbulda oldunuz, nə deyirlər? Qəbulda olduq, dedi ki, sizin məsələnizin baxılır, köməliyi olunacaq. Amma sual verdik, nə vaxt olunacaq? Deyir, biz bilmirik. Deyir, prezidentə çatdırmışsınız, deyir, yox. Prezident yazıq neynəsi? Haradan bilsin? Biz də dövlətə, biz də dövlətin vətəndaşıyıq, gəlmişik tamaşa edəndə. Biz başqa şey istəmirik ki.